Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Rusya ordusu Ukraynanın yaşayış məntəqələrinə raket zərbələri indirib. Oxu24.com xəbər verir ki, məlumatı Union yayıb. Bildirilib ki, Ukraynanın Kiyev, Xarkov, Kirovoqrad, Donetski, Dnepropetrovski, Jitomir, Zaporojye vilayətləri, Kryvyi Rog şəhəri raket hücumuna məruz qalıb. Ukrayna hava hücumunda müdafiə qüvvələri atılan 30-dan çox raketi vurub. İtkilər barədə məlumat verilməyib.